Salam hər kəsə. Bu videoda sizə Miq və sertifikasiya tipli cümlə tamamlama testləri izah edəcəm, 10 dənə. Və onu deyim ki, bilirsiniz ki, Miq imtahanlarında artıq cümlə tamamlamalar düşmüşdür və belə də eytdə 2 ya da 3 dənə cümlə tamamlama idi, digərləri paraqraf tamamlama idi, yəni abzas tamamlama. O sertifikasiya imtahanı üçündə bilirsiniz ki, sertifikasiya çərçivəsində də artıq bu qeyd olunub ki, cümlə tamamlama düşəcək. Ona görə istərdim ki, 10 test sizin üçün izah edim və onu deyim ki, kanalıma abunə olmağı, bəyənməyi, şərh yazmağı unutmayın. Gəlin birinci testimizə baxaq. Deməli, cümlə tamamlamada nəyə fikir verməlisiz? Həm cümlənin mənasına fikir verməlisiz, həm də zaman uzlaşmalarına, digə qrammatik qaydalara da riayət etsəsəz asanlıqla cümləni tapa bilərsiniz. İndi gəlin testlər üzərində çıxdıqça mən qrammatik qaydaları da izah edəcəm, deyəcəm sizə. Məsələn, birinci testə baxırıq. 1-ci testdə nəyə fikir verir? Baxırıq ki, verilən hissə when all the candidates had shown. Baxırıq ki, when dey zaman bağlacısıdır və verilən hissə keçmiş zamandadır. Verilən hissə keçmiş zamanda olsa və zaman bağlacımız when varsa, biz artıq indiki və yaxud da gələcək zamanı seçməyəcəyik. Yəni burada məsələn A variantı səhvdir. They have all been wondering who would win. Burada havedir. Artıq indiki bitmiş iş, indiki bitmiş davam edəcək işlənir. Amma bura keçmiş bitmişdir. Belə bir uzlaşma yoxdur. B variantında da həmçinin are waitingdir, səhvdir. C-ni saxlayırıq. D variantına da willdir həmçinin. Bu da səhvdir. İndi C-yə baxaq. Tərcümədə olur ki, bütün nə namizətlər o meydanə çıxanda ortaya çıxanda the leader of the majority party will come them doğru cavab bəli c variantıdır iktidar partiyasının lideri onları qarşıladı salamladı y edə isə ümumiyyətlə tərcüməyə uyğun gəlmir ortaya çıxanda biz vaxtında çatmış olacağıq nəsə belə bir şeydir heç mənaca heç bir uyğunluğu yoxdur ona görə c variantı doğrudur ikinci testə baxırıq ikinci testdə the poll is are looking for someone someone dərilibsə boşluqdan əvvəlki söz nədir? insandır. Insandırsa artıq biz which verə bilmərik. When verə bilmərik. When zamanları vaxtı təyin edir. Which can, insandan başqa hər bir sözü təyin edir. Ona görə C-ni də çıxırıq, ə, demək B-ni də çıxırıq. Daha sonra qaldı burada A, D və E variantı. İndi gəlin baxaq tərcüməsinə. Polis kimsə axtarır. Necə birini axtarır. Məsələn, a variantında they say can get married without great expense. Yəni çoxlu xərclə olmadan evlənə onlar evlənə biləcək birini, yəni mənasızdır. Yəni polislə evlənmək, yəni mənasız çıxır. Məncə heç uyğunluğu gəlmir. D variantına baxaq. With whom they can collaborate on finding the seats. Bəli, D variantı doğrudur. Kimici onlarla oğruları tapmaqda. Silsə nə deməkdir? Oğru deməkdir. Oğruları tapmaqda onlarla əməkdaşlıq edə biləcək. Bir kəsi kimsəni axtarır. Ona görə doğru cavabımız olacaq D variantı. E-də isə yazılıb ki: "Were they have been in a retreat or not?" Yəni görəsən onlar ə, belə deyək də açılışla məs integrate-in bir mənası odur ki, açılış etmək, nəyinsə, məsələn, ya mağazanın, ya nəyin saçılış etmək, belə də etdə xüsusi mərasimlə nə isə açılış etmək. Burada isə bu mənada gedir ki, onlar görəsən xüsusi mərasimlə belə də vəzifəyə gələcək gəlmişlərmi yoxsa yox? Yəni mənasızdır, tərcümə heç bir cəhətdən uyğun gəlmir. Ona görə D variantı doğrudur. 3-cü testə baxırıq. Unfortunately, perhaps some of us are now developing an understanding of an aspect of multiculturalism. Deyir ki, təəssüflər orqusun ki, çox güman ki, bizlərdən bəziləri, yəni bir neçəsi multiculturalism yəni çox mədəniyyətlərin bir aspektini başa düşməkdə hal-hazırda onu neynirik in şəf etdirir. Yenə təəssüflər olsun ki, biz demək digər hissəyə baxmalıyıq, ikinci hissəyə baxmalıyıq, onunla belə deyək, uyğunlaşdırmalıyıq. Unfortunately, təəssüflər olsun ki, demək burada bir neqativ məna var. Biz də burada neqativliyi axtarmalıyıq, araşdırmalıyıq. Məsələn, A variantı deyir ki, "Zadd develop, a much more beneficial and social active members of society." Həm tərcümə cəhətdən burada pozitivlik var, deyir hansı ki, daha çox faydalı və cəmiyyətin üzvlərini daha çox aktivləşdirməkdə inkişaf ettirir. Yəni burada ə, mənaca uyğunluq yoxdur, çünki burada unfortunately deyil, bizə neqativlik lazımdır. Həmçə, həm də ki, multiculturalism təkdə olduğuna görə və yaxud da one aspect yenə təkdə olduğuna görə self develop yox, develops verməli idi. Ona görə A variantı səhvdir. B variantında if it is necessary to understand more fully the real meaning of multiculturalism. Yəni burada deyir ki, əgər onun deyir, tam mənasını multicultural, çox mədəniyyətli sözünün tam real mənasını başa düşmək vacibdirmi, yoxsa yox? Bu da yəni yanlışdır. Heç bir məna uyğunluğu yoxdur. C variantında says we can understand that multiculturalism is not just about ethnic differences but much more deyirəm ona görə də biz başa düşürük ki çox mədəniyyətli olmaq yəni mədəniyyət olmaq nəinki etnik fərqləri həm də daha başqa fərqlərdən də ibarətdir onun haqqındadır bu da yanlışdır yəni mənaca heç bir uyğunluğu yoxdur biz neqativ bir şey axtarmalıyıq baxaq which we may mistakenly bax baxın, baxın mistake nə deməkdir səhvən which we may mistakenly believe sums up the whole concept Hansı ki biz səfən bütün o konsepti, bütün mövzunu inanırıq da, yəni bütün bir şeyə inanırıq. Ona görə də D variantı burada doğru cavab olacaq. C for it can be E variantına C for it can be seen as appropriate for all situation deyirəm. Ona görə də bu bütün vəziyyətlər üçün uyğun görünə bilər, anlaşıla bilər. Bu da yenə burada da pozitivlik var. Ona görə doğru cavabımız olacaq D variantı. 4-cü testə baxaq. 4-cü testdə e, bəzi variantlarda hətta inversiya var. Yəni bu tip testlərdə düşə bilər. Hansı kimin imtahanına düşmüşdü? E, baxaq. Go ahead and start with us mi? İrəlilə və mən siz e, başla. Bu cür tərcümə olunur. Məsələn, A variantında, yəni çox aydın görünür ki, A variantında inversiya var. Yəni bağlayıcı anddır,ebab bu cür söz önlərində inversiya baş verir. Hansı ki under z baş cümlənin əvvəlinə keçir və fikir verir ki, xəbərlə mübtəda yerini dəyişib. Əslində elə bilin ki, a variantda bu cümlə belə idi. The body of the actor lay under the baş bu cür olub. Yəni deyir ki, aktyorun bədəni kol altında iç ol altına sərilmişdi, yayılmışdı və burada cümədə fikir vericə go ahead and start to resort me. Bu əmr cümləsidir. Əmr cümləsində bu tərəfin artıq biz keçmiş zamanda verə bilmərik və hansı ki lay burada keçmişdi. Zaten lay indiçi olsaydı uzanmaq feili sərilmək mənasında lies olardı indiki zamanda. Həm də lay belə qoymaq, sərmək mənasında versəydik belə zebo actor təkdə olduğuna görə lays olardı. Ona görə a səhvdir. B də həmçinin səhvdir. Yenə burada demək if I had knowndu, keçmiş zaman var, were keçmiş zaman var, amma cümlənin digər tərəfi əmr cümləsində olduğuna görə biz keçmiş zamanla uzlaşdıra bilmirik. Ona görə 4-də B səhvdir. C-ni saxlayıram. D-də yenə was keçmiş zamanda da çıxıram, E-də yenə was keçmiş zamanda da çıxıram. Düzgün cavab bəli C-dir. C-də hansı ki burada if-dir. Əslində belə olmalı idi. If I don't get there on time, əgər mən ora vaxtında çatmasaydım, çatmasam irəlilə və mənsiz başla bu cür davam olardı, amma if-lə başlayan belə deyək də şərt budaq cümlələrdə, condition-larda inversiya baş verəndə should-la olur. Should mübtəddədən önə keçir. İnversiyanda növbəti günlərdə inversiya mövzusuna aid inşallah sizlərlə testlər, izahlar paylaşacağam. Ona görə 4-də C variantı doğrudur. Həm də yəni burada yenə dedim kimi zaman uzlaşmasına görə də tapa bilərik. Yəni inversiya isfici verməsək də onlar burada tərcümədə A, B, D, E-də zaman uzlaşması pozulub, ona görə olmaz. 5-ci testə baxırıq. It was obvious that the response which I gave to his question wasn't Baxırıq ki, geyib keçmişdi, was keçmiş, was keçmiş, demək biz burada 5-də keçmişlərdən istifadə etməliyik. Məsələn, B-də cares indikidir. Daha sonra D variantında tells indikidir. E-də will gələcək, ona görə çıxırıq. Qalır orada A, C. Bəli, doğru cavab orada A-dır, tərcüməyə uyğun. Deyir, yəni ituza bu açıq-aydın görünürdü ki, mənim onun ə, sual sualına verdiyim cavab onun ə, gözlədiyi bir şey değildi. Yəni ki, eşitmək istədiyi bir şey değildi, bir cavab değildi. Ona görə A variantıdır. C variantında isə ümumiyyətlə sæfi to whom I would spoke-un, yəni boşdan əvvəl insan olardı ki, gərək biz ona to whom verərdik. Ona görə doğru cavab A-dır və mən deyim ki, votdan əvvəl isim işlənməz. Burada da görürük ki, boşluqdan əvvəl isim yoxdur. Aha, 6-cı testə baxaq. 6-cı test əslində rahatdır. Burada bat var baxırıq ki no sooner olmaz. Çünki niyə? No sooner had he turned o burda əgər no sooner-dan olsaydı, onda biz no sooner-ü belə idi çıxdıq. B-ni saxlayıram. C də səhvdir. Hardly-nin olması üçün gərək burda ven olardı. Hardly when uzlaşması olardı. Bu da səhvdir. Daha sonra baxırıq. but var. But varsa deməli not only but-dır. Not only but also ballayıcısı var. Deyir ki, not only did Jason hmm believe that his rude behaviors were normal. Nəyinç Jason inanırdı ki, onun bu kobud davranışları normaldır, hətta o özünü yəni günahsız, masum da belə, mənsum biri hiss edirdi. Yəni yanılmaz biri kimi özünü vurulurdu. Nəyinç öz davranışlarının normal hesab edirdi. Hətta özünü məsum biri kimi də Ə, vurğuluyor da belə deyək də hesab edirdi. Not only bat olurdu. Bat varsa biz not only-nü verəcəyik. Digərlərindəki heç deməli tərcümə cəhətdən uyğun gəlmir. Ona görə doğru cavabımız olacaq B variantı. 7-ci testə baxaq. The space craft having been melted by the high surface temperature of Venus. Space craft nədir? Deməli kosmik gəmidir. Deməli Veneranın ə, yüksək səth e, temperaturasından, yəni istiliyindən ərimiş olan söhbət nədən gedir? Kosmik gəmidən gedir. Baxaq. Baxırıq ki, burada having been melted var. Having been melted var, varsa, demə keçmiş zamanda olmalı keçmiş zamanda olduğu üçün də biz artıq burda beyni çıxacağıq çünki will have held on its way bu gələcəyə bitmişdi. Burada hərdan birlik keçmiş bitmişdi. Baxın having melted, yəni burada artıq ə, belə deyək də, feili sifət birin məçul növüdür. Possible one-ın məçul növüdür. Amma bu feili sifət bir də keçmişə nəzərən, yəni keçmişdə olan bir şeyi have artıq bu ə, buraya giribsə, bu deməkdir ki, bu keçmişdədir. Normalda bel olardı. Being melted əriyən. Onda bu indikiə aid olardı, amma keçmişdə əriyibsə artıq having been being melteddir. Ona görə indikiləri çıxırıq. B-ni çıxırıq, D-ni çıxırıq, çıxırıq. Daha sonra C-ni də çıxırıq, çünki burada Venus-dən söhbət gedir və which Venusi normalda təyin etməli idi, amma burada launched deyirsə bu artıq ə, spacecraftdan, yəni e, spacecraft launch bu deməkdir ki, həmin kosmik gəmi belə deyək də e, yanlış bir yerə endi. Bu mənasında gedir. Amma Venusi xarakterizə edə bilməz. Venera daha doğrusu Venera e, planetdir. C-ni çıxırıq. Qaldı burada artıq A və E variantı. E variantı It could be the same person as I saw at the meeting. Bu heç bir əlaqəsi yoxdur. Deyir ki, mənim iclasda gördüyüm eynidə ola bilərdi. Burada insandan söhbət getmir, ona görə doğru cavab A-dır. Stop transmitting radio signals. Yəni həmin kosmik gəmi radio siqnalları ötürməyi dayandırdı. 8-ci testə baxırıq. Dian Fossey was never able to complete her studies of great apes. Deməli, Dian Fossey heç zaman ə möhtəşəm meymunlar haqqında olan tədqiqatını böyük nəhəng bədətdə tədqiqatını tamamlaya bilməmişdi. İndi baxırıq ki, burada was hansı zamanda da keçmiş zamandır. Ona görə B variantı çıxırıq, çünki however slow and weak she has proved indiki zamandadır. Daha sonra burada baxırıq ki, var, ə, B və var, C variantında what an exceptionally clever woman she was Yəni heç bir məna uyğun gəlmir. Bu was an exceptionally clever woman. She was bu artıq bir, özü bir nida cümləsidir və nida cümləsindən sonra yenidən than so was not able to complete. Yəni heç bir ə, mənası uyğun gəlmir. Ona görə C-ni çıxırıq. D variantında so intelligent and hard working was she that uh, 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 demə Forse was never able. Əgər o çox ağıllı, o qədər çağıllı ça və çalışqan biri idi ki, heç vaxt tədqiqatını tamamlaya bilməmişdi. Yəni ağıllı və çalışqan biri, amma heç vaxt tədqiqatını tamamlaya bilməmişdi. Uyğun gəlmir. Yəni burada ziddiyyət var. D-ni də çıxdıq. Yə a variantında since she has great achievement in biology biologiyada onun nailiyyətlərindən bəri böyük nailiyyətlərindən bəri o heç vaxt tamamlaya bilməmişdi. Yenə uyğun gəlmir. Həm də burada since-in sağ tərəfini indiki zamanda verib, amma burada since-in sağ tərəfi digər tərəfi vozdu keçmişdə. Burada bəri yox, heç üçün mənasında olsa belə, çünki mənasında olsa belə yenə uzlaşma pozulub. Ona görə doğru cavab olacaq E yeah, variantı. Burda deyir ki, being alone and undistracted in African jungle for several year. Afrika cängənlikdə cängənlikdə tək və uzaq ə, uzun illər uzaq qaldığı üçün o meymunlar haqqında olan tədqiqatını tamamlaya bilməmişdi. Ona görə 8-də doğru cavab olacaq E yeah, variantı. 9-cu testə baxırıq. 9-cu testdə Demə, "By use help of good and effective strategies" deyir ki, yaxşı və effektiv strategiyaların köməyi ilə teachers can create very productive groups and minimize the student misbehavior. Müəllimlər Çox məsuldar bir qrup yara da bilərlər və şagirdlərin pis davranışlarını daha da azalda bilərlər. Minimize azaltmaq, kiçiltmək deməkdir. Demək, burada 9-cu testə baxırıq. A variantında: "Also there might be many problems resulting from classroom management." Baxın, müəllimlikdən söhbət gedir. Classroom burada misbehave var, şagirdlərin davranışı. Demək, burada nədən söhbət gedir? Sinifin idarə olunmasından. Elə burada ziddiyyət var. Deyir ki, baxmayaraq ki sinif ə, dərsin belə deyək, də həqiqətində icarəsində çoxlu problemlər yaranmasına baxmayaraq ə, yaxşı və effektiv strategiyaların köməyi ilə müəllim bu şagirdlərin davranışlarını daha da azalda bilər. Doğru cavabımız elə olacaq A variantı. B variantı deyir ki, onz az ahən digər tərəfdən. Onz az ahən vermək üçün görə əvvəldə bir fikir vermiş olardı, amma əvvəlində bir fikir yoxdur. Ona görə B-ni çıxırıq. E variantı səhvdir. Burada as keçmişdədir. D variantında due to the arrangement of the wrong seating patterns. Burada artıq yanlışdır. Deyir ki, yanlış əyilləşmə sırasını, belə deyək də, sırasını sıraya görə burada da yenə neqativlik var, amma digərcəmlədə pozitivlik var. Ona görə də D də səhvdir. E variantında what is starting about this test, yəni test haqqında deyil, tapşırıq haqqında deyil, sırf sinifin idarə olunması haqqındadır. Ona görə 9-da cavabımız olacaq A variantı. Yə variantına baxırıq. Stephen Hawking along with is his university professor who wasn't teaching at the time. Tez burada wasu gördü. Wasu gördüksə hansı zamandadır? Keçmişdədir. Ona görə A-nı çıxırıq. Will burada gələcəkdir. B-ni çıxırıq. It is indikidir. Daha sonra D-ni də çıxırıq. Qaldı burada nə? C və E variant. Baxaq. Deməli baxın, burada artıq biz vergüldən sonra cümlə verməliyik. Amma C variantında isə cümlə deyil, söz birləşməsidir. Winning the prize given by the government. Dəki hökumət tərəfindən verilmiş prizi ə, qazanaraq. Qazanaraq nə? Burada axı mübtədası xəbəri yoxdur. Ona görə doğru cavabımız olacaq E variantı. Published, yəni Stephen Hawking published çap etdi his first version of Chaos theory early in his career. Kariyerasının Demə, başlanğıcında Neyniy artıq Chaos fərziyyəsinin ik versiyasını artıq nəşr etməyə başlamışdı. Sadəcə along with his university onunla bir yerdə. Eyni zamanda həmin anda onu öyrədən müəllimi ilə birlikdə nə edib bu təbii ki, kitabı çap edib. Ona görə doğru cavabımız olacaq E. Bu qədər əzizlərim, kanalıma abunə olmağı unutmayın, bəyənməyi, şərh yazmağı unutmayın.